Kanal 13 internet televiziyası WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələyə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazır. Gəl, danış yaxından. Burada nə var ki? Çağır, 200 nəfər də çağır, qoy dərdlərini desinlər. Çək, göndər, gəlsin. Qorma, gəlib, bax, girib ora, kimi qəbul eləyirlər? Şikayət uşağım var, əlindir. Sahil Babayev gəlib, bax, nazirdir. Gəlib Sabirabadda vətəndaşların qəbulunca heç kimi qəbul, hamı bax, buradadır. Gəlin də dərdinizi danışın, mən niyə deyirsiniz ki? Qorxurlar, otursunlar evlərində də, bura nəyə çıxıb gəliblər? Ya, mən xəstə şikəst adam, əlli adam gəlmişəm dəfələrlə. Şəxsən də bax, icra başçısıdır, göstəriş verir, vətəndaşları qəbul eləmirlər. Bax budur, bax millətin günü, bax yağış da yağır, bax cəmatın gününə bax burda. Bax, baxın. Sonra deyirlər ki, cəmat dolana bilir, cəmatın vəziyyəti yaxşıdır. Dolanan insan gələr yağışın altında istənər burda. Bax şəxsən, Sahil Babayev özü vətəndaşları qəbul eləmir, bax şəxsən. Sabirabad rayonunda, bir günlərdə ayın 27-ci günüdür, bax baxın. Bax millətin günü budur, hələ çoxsunu alladıb o tərəf aparıblar. Parkın 4 girişi var, 4-ündə də bab evlə vətəndaş yığılıb. Alladırlar zamanı.